Mir Mövsüm Hüseyni Qumi Əndəriyan Qızıl Mədəninin problemlərinin müzakirəsinə həsr olunan iclasda bunları söyləyib ki, qanuna görə bütün sənaye və mədən şirkətləri çirklənmələri təmizləməyə və çevrəni qorumağa borcludurlar. İclasda qərar alınıb ki, şirkət əyalətin çevrəni mühafizə təşkilatının önərdiyi 10 proqramı həyata keçirsin. Eyni halda çirklənmiş torpaqları 10 gün ərzində zəhərli tullantılardan təmizləsin. Hüseyni Qumi əks təqdirdə məhkəmə orqanları vasitəsilə şirkətin fəaliyyətinin qarşısının alınacağı və mədənin plomplanacağını deyib. O çevrənin qorunmasını əsas hədəf kimi qəbul etdiklərini və bu yöndə ekologiyaya ziyan vuranlara qarşı ciddi davranacaqlarını söyləyib. Xatırladaq ki, çevrəyə zəhərli tullantılar yayan Əndəriyan Qızıl Mədəni 2020-ci il Aban ayının 28-də plomlanmışdı.